Yox, elə demirəm. Hə, elə demirəm mən. Ay, bir dənəsi var e. Aynen. Başlayan, başlayan kimi kameranı nah eləyir. Görməmişəm onu yox. Podvaldadır şey. Ha, hava qəşəngdir. Bayaqki hava qarlı idi deyə temperaturu düzgün tutmaq olmurdu. Bu oyunda nədənsə bir dənə hayalet şirəsi tutmuşam, ey bilə. İşıqları yandırdım. Podval deyil, indidən deyim sənə. Kuxnada deyil. İndidən deyim sənə. Qarajda deyil. İndidən deyim sənə. Bu otaqda deyil. Bu deyəsən yenə tualetdə deyə. Ya uşaq otağında, ya tualetdə. Şirəsinə görə hələ də baxıram. Uşaq otağında da deyil. Sən yeridikcə sağa sola da bax. Sümük var, bax məsələn kuxunada bunu deməmsən. Okey, görməmişəm. Deməli, bu otaqda deyil. Bəs bu harda deyil? 100% şey podvaldadır o. Prosta ki hayalet kürəsi ilə ikinci görsəm mən. A, Yox, qaqa, kuxnada da deyil. Bax, 100% kuxna deyil. Qaraj tərəf. Hə, qarajda. Ya qarajdır, ya da bu qarajın yanındakı otaq. Yox. Qaraj deyil, bax, buradır. 11 dərəcə ancaq buranı göstərir çünki. 13, 11, heç 13, 11 də sayılmıram bax. 10. Deyəsən buradır elə. 20, 20 qarajdır. 11 buradır. 15 koridordur. 20 də bura. Buradır qaqa, gəl bura. Hələ buradır deyəsən. Deyəsən. 11. Yəni ən aşağı temperaturu burada alıram çünki. Hadi ey şərəfsiz. Buradadır. EMF 2. Of. Ay blin. Neyse yazmalı geldi. Hoppa, tripoduna zadına bax bunun. Bir dənə bundan, bir dənə bundan, bir dənə də bundan. Qaqa, biz... Neyse. Video kamera var üstündə. Yox abi, yox. Ay bre, götür də. Bir Götürə bilərsən. Sümüyü götürmək yadından çıxdı, onu götürərsən abi. Şəklini çəkəcəm ya da götürmək nədir? Sümüyün şəklini çəkmişəm. Sonra var. Hardadır bəs sümük? Şeydə Gördüm, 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 gördüm. Gələn kimi solda. Gördüm, gördüm. Arabalık mikrofonu götürdün. Sənə bir söz deyim, kamera götürəsən. Kamera, kamera, kamera. Çünki yerə kamera var. yerə duz qoyacağam. Qoy. Yerə duz Elim qoyacağam. boş. Bir dənə çanta götür. Biz Bax. bunun indi 5 şey eləməliyik Hə, yoxsa hərə, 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 5. DOS projektoruna yakalandı. Çəkə bildin? Videoya. Yox. Onda, Son anda. onda gəl bura, gözlə, gözlə. Mən duz qoyuram. Duzun videosunu çək. Çünki düşməlidir indi. Vəsə, duzu çəkdim. Ayaq izi var, ayaq izi yoxdur. Ayaq izi düşmədi. Şərəfsiz. Mən duzun videosunu çəkdim, mənim şəklin yox. Hə də, hə, video, video. Şəkli çəkmək olmur onsuz da. Videonu deyirəm. Şəkil çəkməyə başqa bir şeylər lazımdır. Aha. Tapacağıq, şəkil çəkməyə şeylər tapacağıq. Aa, Əl ay blin. Çəkdim video şəklini. Şəklini. çəkmişdim də mən. Ay blin, dinən də. Sən Allah çəkdiyin şəkilə bir dənə bax, artıq dərəcədə xahiş edirəm. Sənin çəkdiyində o ağ. Yo yo yo, o 1 dollar sənin təsdiqləndiyi, sənin çəkdiyindir. 2 dənə şəkil çəkmişəm amma ikisinə də 5 dollar verib. Aa, barmaq izi var imiş. Hanı, hanı? Çəkdim, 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 narahat olma. Şəkil bizlik. Nə qaldı çəkilməli? Səs kaydedicisi gətirməmişik ikimiz də. Mən bunu bura atıram, gedirəm səs kaydedicisi Qaqa, gətirirəm. video lazım deyə bizə. Video, video. Video kamera da əlimdə olacaq da mənim. Qoy mən də götürüm birini. Dotsu çəkə bilsəm zor olar. Hərəkət sensorunu pis yerə qoymusan, de niyə? Bir dənə baxım görüm. Bozulmuş tuz var ancaq. Ay bilin, çək, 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 nə olar, çək, çək, çək. Vəsyo, qəşəng. Bir dənə video çəkdim mən də. Qapı hərəkət elədi. Videosu səs kaydedici götür hələ. Lazımdır. Səs kaydedici götürmüşəm. Akıl sağlığımıza baxa bilərsən tez. Ha, 70, 80 səninkidən 82 mənimki. Çox əla, çox əla, çox əla. Bunu da götürüm mən. Bir dənə IMF, IMF versə zor olardı. Ay be. İşlədilir. Ay blin. İşıq tutmuşdu. Neynirsən? Səs axtarırsan? Bunu yandır da. Aa, zajqalkam yoxdur. Var idi zajqalka üstündə. Attım yerə. İşıq, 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 tut, tut, tut. Ay, burası yenə tutmadı. IMF də verməyib. IMF-in şəklini çəkməmsən? Yox. IMF-in şəklini çəkəcəyik. Sonra 2 dənə şəklimiz qalıb. IMF. Sənə bir söz deyim, amma gülmə də. Deyən? 6. Çəkdim bunu. Çəkdim mən də. IMF-in də şəklini çəkdim. Və gülməli sözümü deyim sənə. Deyəsən o bu otaqda deyildi. 6.5 dərəcə. 16 7. Dost projektoruna görsən. Hə, doğrudan yala, düz deyirsən, düz deyirsən. Qaqa, Yəni- bir dənə şəklimiz qalıb. 2 dənə Ateşi videomuz. söndürdüm. Ha? Ateşi söndürdün, Ay. nətər şey eləyir? Belə. Ateşi söndürdüyün necə nətər şey eləyir? Ateşi söndürməyin səsini yazır, ultravioletin yazmır. Ultravioletin səsini yazmamalıdıq. Hə, IMF-in. IMF-ni. IMF-in arada bir yazır da. Keçən dəfə, keçən oyun gördün, heç yazmadı səndə. Qaqa, bir şəkil qalıb. Bir şəkil qalıb. Sən fikirləş gör şəkli nəyə çəkə bilərik. 2 dənə də video qalıb. Vanniklərə bax, vanniklərə. Aşağı koridor, malidor. Gəz. Əşya atsa əşyanı çək. Videolar qurtarıb. 2 dənə videomuz qalıb. 2 dənə videomuz qalıb. Heç hayaleti tapmışıq biz. Yox deyil. Tapmamışıq yala. Aa, belə bir şey eləyə bilərik. İndi yadıma düşdü. Əli işlədəsən. Yox. Dots. Qaqa, mən gedib səsi götürəcəm. Əgər səsə danışsa, sən də səs kaydediciyə şey eləsən, görev tamamlanır. Prosta bir məsələ var ki, bizim əsas görevlərimiz nə idi, heç onu bilmədik. IMF-in şəklini çəkmişəm, amma çəkmə. Prosta sən IMF-in səsini belə yazmır. Ekibinizin birisinin av sırasında hayaletdən qaçmasını sağlayın. Məsləhət görürəm ki, gəlib bir dənə dərman içək. Qoy mən bir dənə bundan söhbət eləyim. Pabraski. Zəif dərman var, zəif dərmandan iç. Are you here? Are you? Ah, səs var. Hayaleti tapdıq. Sən dərman iç, mən gəlim, mən də dərman içim. Sən də səs kaydedici ilə mən danışanda onun səsini yaz. Okey. Bir dənə də xaç götürüm, gəlib bizim orada dalımızı şey eləməsin. Hardasan? Hazırsan? Ayda. Sən biraz qapının qırağında dur, çünki eyni otaqda onda danışmır şərəfsiz. Ay bilə. Ay bilə, həyəcandan. Həyəcanlandım, sorry. Həyəcanlandım, sorry. Bir dənəsinin də videosunu çəkdim ha. Qapının videosunu çəkdim. İkimiz də eyni qapının videosunu çəkmişik. Artıq silə bilmirik. Uzun sözün qısası tamamlaya bilməyəcəyik görevi. Dublikat alanda saymır. Sağ ol abi. Sən sağ ol. Yala, ikimizin də əlində kamera, ikimizin də əlində fotoaparat. Nəsə olan kimi ikimiz də eyni şeyi çəkirik. Eyni şey çəkdiyimiz Çəkək. şeyi də silirik. Gəl adama bir dənə ayrı bir şey götürək, ayrı-ayrılıqda eləyək. Amma tamamlamışıq Okay. prinsipi. Çox şey Hayaleti tamamladıq. Hayaleti də tapmışıq. Şəkili də doldurmuşuq videonu. Nə idi hayalet? Hayalet bilmirəm nə idi. Ruh telsizi Phantom. Oyda Phantom. Phantom'dır Phantom. Ola Öz də ən çətin hayaletlərdən deyə bu. Hə, demək ki seçə bilmədim. Phantom işarətləməmiş. Məzələrsən hə? Allah ki sonra son anda işarətlədim. Əşyaları bu Sən qoy. neçə? Hə? Sən neçə verdin? 1055. 1087 də mənə ver. Gir şeylə, əşyaları bu qoy, akıl sağlığı ilacı, bir dənə kamera. Bu səfər adama bir əşya götürək. Adama bir əşya. Telsizin yeniliyim yoxsa Hı? şeyi UV-ni gücləndirim? Məncə bax da UV məncə. Çünki UV lazım olur da. Nə? Sən ruh təsiri ilə çox danışmırsan axı belə. Ay bələmin nə tərkər adama. Nə? Getdim ruh telsizini şeylə. Allah'ım da mən. Deyirəm Allah bunu eşidirəm ha özdə sən mənə deyirsən ki onu eləmə bunu elə. Şey eləyəndən sonra təzədən eləyirəm. Hardasan? Akıl sağlığı ilacı qoydun. Qoyacam qoyacam. İki dənə akıl sağlığı ilacı qoy. Xaçımız yetərincə var. Bollə. Bir dənə kamera qoy, ya da bir dənə mən kamera qoyuram. İki dənə o biri kameradan olsun, təzələrdən. Təzələr çox tez tutur, yaxşıdır. İstəyirsən bir dənə də səs kaydedici qoyum. Təzələrdən. Oy bollə pulum yoxdur. Bir dənə tripod alım yoxsa səs Məndə tripod var, qoydum. Səs kaydedici qoymuşam mən artıq, lazım deyil. Lazımdır. 32 pulum var. Heç nə alamam. Bir dənə tripod qoydum. Akıl sağlığı ilacı almalıyam Qoyacam. onda. Qoyasan yoxsa Qoyacam. qoyum? Akıl sağlığı ilacı da 2 dənə qoydum. Vsyo, Fotoaparat qoydum. Hər şey hazır. Sensor qoyum. Fotoaparat 2 dənədir, hə. Hərəkət sensoru qoyum. Yox, bir dənə bəsdir, bir dənə bəsdir ona. Hardadır fotoaparat? Hə, vsyo. Şam qoydum. qoy, ay şam. Termometr lazım deyil. Dəftərin birini də qoyum. Heç nə olmaz. Vsyo, hazır bir gedək. DOS projektorun birini də qoyuram. Vsyo, okey. Adama bir əşya. Nağdı bir dənə fotoaparat götürürəm mən. Mən də video kamera Ay, götürüm. yaşa. DOS götürdüm, dəftər götürdüm. Okey. Mən də bu. Haç ilə xəyalet avlanmasını engəlli, ekibinizin bir üyəsinin xəyalet aktivliyi şahid olmasını sağlayın. Okey. Asandır əslində. Amma biraz mazgidir. Ay da yenə soyuq havadır. Qarlı havada çox çətindir tapmaq. Xəyalet kürəsi vermir ki, vermir. Vermir. Versəydi nə var idi? Görmüsən, oyun necə bezi bir xəyalet kürəsi verməklə. Verən kimi tapıb şaqqıladım. Ona görə verilir, bir çətin. Hardayam ola mən? Hə. Sümük tapdım, sümük tapdım, şəklini çəkdim, götürdüm. Burada gör yoxdur. 5.5 dərəcədir bura. Amma yox, qarlı havada həmişə çaşdırır yəni. Buranın ancaq tək yolu var. Ya tez bazar şey tapmalıyıq. Bir dənə bunu da şəklini çəkim, barmaq var. Ya tez bazar hayrət kürəsi tapmalıyıq. Ya da oturub gözləməliyik ki, otaqlar isinsin. 8 dərəcə bura deyil. 9 dərəcə bura deyil. Yox. Nə qaraj deyil, nə onun yanı deyil. Qaraj da deyil, hə. Dəqiq bilmək olmur əslində. Ya, qaraj deyil amma 100% mən də əminəm ki, qaraj deyil. Koridorda bəlkə. Yox, koridorda deyil. 9 dərəcə aldım çünki. Bəlkə bu otaqda. Baxmışam otaqlarda nə kürə var, nə bir şey var. 9 dərəcə bu otaqda deyil. Olsa qapını açdı. EMF-lə tez baxım. EMF, EMF, EMF. Hə. Tapdım. EMF 3. Ay blət. Xeyir olsun. Qoy bir dənə bunu tez şəklini çəkim. Nice. Deməli qaqa 3 dənə şəkli tamamladım mən. Dərəcəyə baxaq. 1 dərəcə. 0-a düş bir dənə. 0.7 qaqa. 0.7 bunu da şəklini çəkirəm. Dondurucu soyuqluq verdi. Bir dənə şəklimiz qaldı bu arada tamamlanmalı. Görürsən nə tez oldu. Deyəsən məni şey eləməyə gəlir. Qəşəng. Bir dənə şəklimiz qaldı. O da, o da. Əla. O da nəyi bura? Mən videonu götürürəm əlimə, videolar Şəkillə nə çəkə bilərik, şəkillə? Bir dənə şəklimiz qalıb. Unvanniklərin içi falan. Ora inanmıram, yox, hər dəfə vermir axı. Belə daimi olan duzun barmaq izi, barmaq izi. Barmaq izi. Bir dənə UV götürürəm. Bir dənə də duz götürürəm. Sən səs qayd edici ya da ki video. Sənin əsas video işinə bax. Mən əgər barmaq izi tapmasam, qoy kanıtları vuraq qaqa. Dondurucu soyuqluq verdi. Başqa nə verdi? Başqa heç nə. Yazdı deyəsən dəftərə, yoxsa nəsə səs gəldi axı. Duz səpdim. Hə, ala bura deyil, bu otaqda deyil axı. Buradadır, məzələnirsən. Video çəkə bilərsən. Qapını video çək. Qapını video çək. EMF 5. EMF 5. DOS projektoruna yakalandı. Əla, EMF 5 də verdi. Oni. Ay, blin. Onun şəklini çəkim. Su. Ay, yox, onun videosunu çəkə bilər yalnız. Bu vaxtda gəlsə bir yerimizə şey eləyəcək. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Beynim yandı mənim. Mənim beynim yandı. Nə çəkmişəm? Fırlatılan nesnə, kapı hərəkəti, 2 video hazır. Əla. Allah. Deməli. Deməli nə edirik qaqa? EMF 5 verdi, DOTS verdi, 10 idi. 10 ini işarətləyirik. Gözlə bir dənə görüm 10 ilə pox yeyir. İnsanlar yaxında Çox daha aktivdirlər. Aklın dibinə vurur. Normaldan daha fazla kendilerini göstərir. Okey. Görevlerimizden biri hayaletin fotoğrafını çəkdi. Ona görə şəklin birini saxlayıram, hayaletin şəklini çəkəcəm. Ona görə şəkil çəkməyəcəm də. Əlimdə yenə də birini saxlayıram. UV-ni tullayıram. Duzun videosunu çəkdim bu arada, sənə onu deyəcəkdim. Duzun videosunu. Yox, duzun Yox. videosunu çəkəcəyik. Gəl bura, getmə, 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 gəl bura, gəl bura. Hara qaçsın? Hara gedirsən? Aç. Ağsaqqal. Ağsaqqal. Gəl bir Ay. plan quraq da qaqa, hara gedirsən? Əlindəki Şey nədir? qoyum. Hə. Onu qoyursan, hərəkət sensoru. Bu bir video. Məndə duz var, 2 video. Yerdə qalır bir video. Bir dənə də tüstü. Şam qoymuşam. Çəkmisən şamın videosunu? Yox, şam qoymuşam, yandırmamışam. Okey, onda şamı tollayıram bura. Bir dənə xaç götürürəm, gəlib bizi şey eləməsin. Bir dənə də xahişim, xüsusi xahişim, get işığı yandır da podvaldan nə olar. Mən Bunu quraşdırım. duza Aa, duzu bastım. dağıt. Hə. Nəysə, eybi yox, duz var mənim əlimdə, qoyaram. Get podvaldan işığı yandır, xahiş, xahiş, xahiş. Hazır. Əlasan. 1, 2, 3, 4. Super. Mən nəyin videosunu çəkəcəm heç? Kameranı çək, götür qardaş. Kameranı götür. Dur mənim yanımda. Duz qoydum 1. Duz qoydum 2. Duz qoydum 3. Bunların videosunu bir çəkirsən. Səbirli ol, mən sənə hər şeyin yolun yordamını göstərirəm indi. Bunu da qoyuram. Ananızın videosunu çəkə bilsən hayrət, hayrət buradadır. Ay bir şəkil var ya məndə. Çəkdim. Hayaletin videosunu. Qəşəng. Həm görəvi tamamladıq. Qoy xaç da qoyum bura. Şamı yandırım. Məncə yandır. Mütləq şəkildə. Şamı da yandır. Bax qapı hərəkət eləyəndə həm onun videosunu çəkəsən, həm şamın videosunu çəkəsən, həm də ki duzun videosunu çəkəcəksən. Bu bir. Deməli, xaç ilə hayaletin avlanmasını əngəlləyin. Hələ səs yazmamısan ha. Hə, səs eləyəcəyik. Şəkillərin hamısını tamamlamışam. 2 dənə videomuz qalıb. O 2 dənə videonu sən eləyəcəksən indi. 3 dənə səs qayd edicimiz qalıb. Bir dənə də xaç qalıb. Xaçı gəlib qoyacağam. 2 dənə də səs şeyi götürəcəm ki, adama birini qayd eləyək. Gəldi deyəsən. Hə, Bozulmuş tuz. Əlasan. Birini 2 dəfə eləmisən. Hayaletin 2 videosunu 2 dəfə çəkmisən. Birini silirəm. Bir dənə video qalıb. Qəbul elə bir dənə silməyi. Dublikat olan. Ay yaşa. Bir dənə video qalır. O da Şamın videosunu çəkəcəksən. Gəl. Şamı söndürdüm. Gəl Şamın videosunu çək qaqa. Gəl də gəl bura, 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 gəl bura. Gəl bura, gəl bura, gəl bura, gəl bura, gəl bura. Riskə atırıq, riskə atırıq, tez gəl akıl sağlığı ilacımızı içək. Yoxsa sən gəlib arxadan Fırlatılan nesnəni çəkdim mən yenə. eləmə də. Gəl, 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 gəl. Hardasan? Maşında. Akıl sağlığımız sıfırdır ya burada. Ragnar, səninki ən pis səninkidir elə. Böyüdən iç. Ondan yox, o birisindən içsən daha yaxşı olar, çünki sənin akıl sağlığın sıfırdır. Nə deyəcəkdim sənə? Heç nəyin videosunu çəkmə. Bir dənə fırlatılan nesnəni sil. Bir dənə silmək şansımız qalıb ha. Səs qayd eləyəndə də əgər tutmasa, eyni şey eləsək, poxu çıxacaq. Şamın, ancaq Şamın videosunu çəkməyə fokuslan. Adama bir dənə tütsü. Mən də Məndə gedirəm, var. mən də gedirəm səs qayd edəməyə. Gəl. Qoy bir zibili söndürüm. Şamın, Hə, video səndədir. Mən də səs qayd eləyəcəm. Şamın videosunu başlatdım o dəqiqə. Okey. Mən də səs qoydum. Dots ehtiyac yoxdur onsuz. Get dotsu bağlayaq. Səsi başıma düşdü. Elə bir dənə bunun videosunu tamamlayıb sonra səs kaydediciyə keçirsən sən. Gəl birini tollayım sənin üçün yanımda da olsun. Nasıl? Nə olar, nə olmaz. Videosunu çəkib eyni anda səsini üfləməsini Ya, çəksək zor. Məndə var da, hə, ikisini eyni anda eləyəcəyik onsuz da. Sən üfürsə də o da. Hə, Okey. Mən də okeyəm. Vəsə. Bir dənə qoy çıxım çölə, nə olar, nə olmaz. Deməli, videolar tamam. Şəkillərimiz tamam. Bir dənə səsimiz var, qaldı 2 dənə səs. Əlimizə adama bir dənə tütsü götürək, qaqa. Çünki Var gəlsə, məndə. hə, gəlsə yaxşı olmayacaq. Görevlərimizdən də biri, hə, xaçdır. Biz bir dəqiqə, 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 bir dəqiqə. Gəl maşına, maşına, gəl maşına, gəl maşına, gəl maşına. Xaç qalıb da bir dənə. Xaç Sən o qalıb. xaçı qoy. 2 dənə xaç qoymuşam. Gözləyirəm ki, cumsun. Başqa Ay heç nə. sağ ol. Səs kayd eləyəcəyik. İkimiz də eyni səsi yazsaq Ay yaşa, ay yaşa. Ona görə məncə sən get səsi yaz, qaqa. Səsi yaz. Mən nə edeyim, mən nə edeyim, mən nə edeyim? Sən Mən nə edə DOS bilərəm? proyektorundan səs şeylə də güd. Nə güdüm? DOS proyektor şey yoxdur, səs proyektoru. Aha. Ya asla Ondan bir şey vermir axı, o bizə bir şey vermir axı. Yenə də tapsan mən gedib orada dayanaram. Gəl belə eləyim onda. Mən girim qaranlıqda durum ki, akıl sağlığım tez getsin. Çünki cumduracağıq da bir yerdən sonra üstümüzə ki, xaçla şey eləyək də. Sən get otur podvalda. Ay yaşa. Ya da salamatı mən gedim bir dənə tualetə deyim. Sən otur səs yaz. Mən də gedim oturum Ona- podvalda. Ona kimi görürük. Gözlə görüm ha. Nəsə elədin? Bir dənə səs gəldi, o da xətti keçməmiş deyə saymadım. Məncə bu otağın dəyişib. Ehtimal var ona. %100. Niyə də yox? Ha, dəyişib, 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 dəyişib. 6 dərəcədir. Çünki bu ağzımdan tüstü çıxır axı mənim hələ də. Çünki mən səsə bax burdan aldım. Körpə uşağının otağından. Okey, gəl belə eləyək onda. Körpə uşağının otağı yala, söhbətə bax. 18 dərəcədir. Yox, bura deyil. Körpə uşağının otağı deyil. Koridor 9 dərəcədir. Aa, bura deyil. Mənfi 7.4. Ala bura, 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 bura. Ay bilə, xaç, xaç, təcili xaç. Təcili gətir. Bir, bir. Şərəfsiz görüş hara gedib ala. Birini də bura qoydum. Əlimi kaydetdən çəksəm o dəqiqə yazır. Necə? Əlimi kaydetdən çəksəm o dəqiqə yazır, yoxsa nə vaxta kimi qurtarmasa ondadır? Nə vaxta kimi qurtardı, dırıdıt səs gəldi və yüklənmə işarəsi göstərdirsə, deməli, hə. Ay bilmirəm. Yenə olmadı abi. Nətər olmadı? Onda qoy mən eləyim də. Qoy mən eləyim də onda. Gəl. Yox, məndə var, əlimdə var məndə. Xətti keçmişdi, səs gəlirdi. Heç bir səs də vermədi. Eyni şey eləməyə ya. Neynirsən? Bu nədir? Səs kaydedici fikirləşin, mümkün olasam şeyə dəyər. Mən nə gətirim? Tütsü varındır. Tütsü əlində fırlan qaqa. Bir də gizlənməyə yer... Anam. Mahnı oxuyur. Yazdı. Yazdı. Yazdı, yazdı. Yazdı, yazmağına. Qəşəng də yazdı həm də. Biri şamdır, biri hayalet olaydı. Hə, bir də qalıb nə? Xaçları yandırsa əgər, xaçları yandırsa, onlardan səs alacam. Amma sən alma da. Xaç, hə, tütsü əlində var, sənin var. İkimiz də bura giririk, çıxamayacağıq. Bilirəm, bilirəm, 100% alırım. Çıxım get. Yemək hardadır? Bəlkə yemək aldıq. Neçədən silmə şansımız var? Bir dənə. Sümüyü götürmüşük qaqa. Ha. Bu əli götürürəm. Eləmə, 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 eləmə. Keçən dəfə kim bağlatdırasın bizi buralarda. Anu. Mənə bax. Gözlə bir də, gözlə, gözlə, gözlə. Ano piç bala. Ay bilim. Yatanda başının altına deyirlər ki, anan. Aha. Nə deyirsən, yatanda nə? Yatanda başının altına deyirlər bıçaq qoy, heç kim sənə şey olmaz. Bir dənə bekarsansa əlimdən buraxmayım. Termometrə bax gör hardadır. Termometr burada. Ay bilin. Yox, gör neçə dərəcədir. Gizlənməyə yer də tapmalıyıq ha. Hə, hə. Mənfi 7.1. Mənfi 9. Mənfi 9.5. Hazır qaqa, qurtardıq. Anam. Onu mən Tütsünü yandırdı sırada. Ay, Köpək oğlun göz qorxusu. Qaqa, hər şey hazırdır. Bütün şəkillər, bütün videolar, bütün hər şeyi tamamladıq bu arada. Okey, çıxdıq. Xeyr, çıxmırıq, çıxmırıq, çıxmırıq çünki bir görevimiz qalıb. Səs? Xeyr, xaç. Ona görə bir nəfər içəridə qalmalıdır. Akıl sağlığı ən az olan. Akıl sağlığı ən az olan sənsən. Amma mən gedərəm. Yəni sevə-sevə gedərəm həm də. Mən gedəcəm. Yo, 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 gezmə, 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 gezmə. Niyə gedirsən? Qoy mən gedim. Şeylə gedəcəm mən. Tütsü ilə. Gizlənməyə yer tapaq da bari. Valla bütün o yerlər bağlıdır. Qaqa, gizlənməyə yer yoxdur. Ha, sən o əli işlət. Yo, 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 yo. Əli işlətsən üstü var açlasa xaç söndürmür. Söndürmür də. Söndürsə nə var idi? Xaçı yandırmalı idi. Onu da yandırmaq olmur oğlum. Gəlim mən də. Əslində sənin akıl sağlığın azdır, gələ bilərsən. Gəl. Maksimum sən öləcəksən də, mənim nəyimə lazımdır. Şimdi mənim əlimdə ikinci şey də var, tütsü də var. Oy öyle. Double tütsü də yəni. Gizlənməyə yer bilsən hardadır? Bayaqki tualetin yanındakı şkafın içinə qaçıb gizlənsən. Əlindəki bütün işıqları zadı söndürsən, gəlib səni tapa bilmir. Oni görüm neynir? Oni neynir dala? Oni, oni, oni. Hə, öz... İşıqları söndürdü. İşıqları söndürdü. Şey haradaydı? Padvalda. Mən girim içəriyə. Hə, sən gir, mən burada tək. Xaçı bizim götümüzə soxacaq. İşıqları yandır abi. Əşya... Ha, yox, sən ol. İşıqları yandır, yandır ya, amma əşya tulladı. Com da, bilə düşüb poxun çıxart deyə bu da. Mən sənə gülməli bir situasiya deyim. Bu saniyə cumacaq üstümüzə, gəl biraz mən tərəfə. Cumacaq və ikimiz də saniyəsinə tütünü yandırıb qaçacağıq ba bura. Mən kuxnadayam qaqa, mən hərrəmirəm. Kuxnada öləcəksən. Yəni deyim bir. Amma yox, yaxşı oynasan ölməzsən. Onda sən get kuxnaya. Bu niyə gəlmir bu? Danışdım 20 yanvarda probkalar. Gəl. Ay bля. Bu arada bu bir sən nə eləyir? Əl. İngilis dilində deyirsən ki, mən arzu eləyirəm ki, nə bilim, filan şey olsun. Eləyir o da. Əslində istəsən girib internetdən baxa bilərəm. Xaçı yandırsın. Hə, ingiliscə bir söz var, onu deyirsən. I wish, nə bilim nə. Başsın abi. O nə idi ola? Hə, sən eləyirsən. Tamam, əsəbləşməkdən ötürüm tanağa ayıraq. Double tütsü yandıracaq biz indi. Monkey Paw, şeytan əli. Cursed position'dır. 3 dənə arzu eləyə bilərsən. Necə işləyir? Pick up. Wish for, I wish for activity. Kimi səsli və satını arzu edirsən. Patolog'un teksturasını bəyəndim sənə. Tiksat da verin. Aa. Ola bilsən niyə niyə bu barmaq? Hə? İşıqlar yandı söndü, gəlir. Gələcək bu dəqiqə harda olsun. Ala, o boyda xaç qoymuşam bura. Hara gəlir başqalar deyə. Bu boyda xaç qoymuşam bura. Hə, gəl bura, sənə deyim bu barmaq nə eləyir. Hə. 3 arzu verir. Deməli, bütün qapılar açılır, çölün qapısı belə hücuma keçəndə. Amma sən yavaş hərəkət edirsən. Sənə qostun növünü haqqında məlumat verir. Havanı dəyişə bilir, ölən oyunçunu dirildə bilirsən, amma sən ölürsən. Təsadüfi bir arzu yerinə yetir. Təsadüfi nəticə çox risklidir. Aha. Yox, başqa şeydir bu. Sonra qost sənə görünür, amma o başlaya bilmir. Sonra qost aktivləşir, amma elektriklər sönür və oyunçu bir müddətli, nə bilim, kor olur. Sonra ov başla. Ovu başladım da onda. Başladı, qapını bağlasan neynəyəcək? İkimiz də qaçıb şeyə girəcəyik. Gəl qaqa, həll eləyəcək qaqa. Yenə mən elədim. Hazır ol, hazır ol, hazır ol, gəlir, hazır ol. Tütsünü kim yandıracaq? Baxaq da vəziyyətə görə. Kim üstünə gəlsə o. Sakit dur, başlayıram. I wish to see the ghost. Vsyo. Gəlməlidir indi. Hə, gəlir. Ananı sikiyim, bu nədir? Allah, kor oldum. Kor oldun? Mənim niyə əlimdə bir tütsü var? Məni tutdu. Üç oyun deyə bu mən öləm. Ay bu. Sən necə qaça bilmədin axı ondan? Aa, getdi bura. Gəl bura, bura gəl. Əlindəki tütsünü ver bari. Əlimdəki tütsünü yandırmışam götümü. Oy belə. Mən də öldüm bu arada. Xəbərin olsun. Ay yo. Şey Gəl səni qaldırım, gəl səni qaldırım, yazıqsan sən. Ay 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 ay. I wish for life. I wish for life. Qaqan sənin üçün özünü fəda eləsin. Dirildin? Yenə öldüm. Sən niyə ölmədin? O, ölmədim. Qaqa, zordu ki, hə? Qaqa çıxaq da buradan. Bu tez xaç mas yanmadı. Belə çıxaq gedək buradan. Yo, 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 axıra gedər, Dadiba. Dadiba, Dadiba, Ha, gəl bura. Ala gəl bura, hara girsən? Gəl bura, Xali. Yekə Gəlirəm. oğlansan, gəl bura. Görürsən, ara yerdə səni də diriltdim. Mən nə götürüm əlimə? Mən niyə kor oldum? Mən onu çatma deyə. Balacadır ha, xəbərin olsun. Məzəllənmə də. Bayaq qoca Allah. deyildi. Oxdur, ox, balaca yerlə sürünür. Bildiyimi bayaq qoca deyildi bəs. Bayaq qoca idi. Abi sən tütsün var. Yox, Bəs nə atdırırsan burada? ikimiz də qaçacaq. Sən yandırasan, mən qaçacam. İkimizdən bir. Mənim yoxdur axı. Nəsə yox. Mənim Allah haqqı tütsüm yoxdur. Onda çıx bayrağa. Gəldi. Çıx. Anasının. Ala deyə burdadır. Fidarı. Aa doğrudan niyə bu balacadır axı? Abi bu balacadır. Gəl, gəl. Gəldi bu arada. Sonra aşağı. Gəldi, gəldi, gəldi. Gəldi, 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 gəldi. Tapır deyəsən məni. Öldüm. Yox, tapmadı. Yenə öldün sən. Ay sən nə bəd. Ay sən nətər. Səni yenə qaldırım. Yox, əzafət eləmə, çöldəyim. Mən gizlənmişəm amma. Prosta tək ol, tək hiss eləmə deyə demədim sənə. Məni tapa bilməyib hələ. Mən necə eləyim ki? Niyə xaç yanmır? Ay bilə, nətər eləyək bunu Xali? Akıl sağlığın 8-dir. Ala, mənə sərf eləyir az olma. Amma tütsümüz yoxdur da bilə. Görəv keçməsək də olar. Çıx gələk, bir dənə oyun öz verdiyi görəvdə. Hər şeyi keçmişik, gəl. O perfect game sayılmır axı. Yanmır da abi. Tam nə varsın? Gəldi mənim başıma da işədi. Neynəsin tay? Amma əsas odur ki, səni diriltdim də, görürsən qaqa. Dirilmişik. Deməli o barmaq yaxşı imiş, hə? Nə başqa xayrət ola? Yox, odur. Gəl. 1379. 1279 verdim mən. 300 də mənə verdi. Aa, o xoşuma gəldi şey. Nədən adı? Barmaq. Ay. Mən bir şey də demək istəyirəm. Neçədə açılır bu? 50-də. Ayda balsız zor olar deyə. Neçə levelam? 6x verir. Neyniyək? Tamam. Xəritəni dəyişək. Dəyişək. Bəlkə Bir dənə də balaca xəritə vardı, onu qoşasan bəlkə. Balaca xəritə. Bayaq oynadığımız. Bayaq oynadığımız yox. İkinci mərtəbədə. Hə? Balaca olsun da amma. Burada da abi, ən balaca deyə bu seçdiyimiz. Yaxşı, 6x-i qoyum ya da hə? Yox. 7x qoy. 6x nədir? Burası 6x-də də şey yoxdur da. Hayalət 2 dənə kanıt gizləyir, ancaq biri var. Otağını tez-tez dəyişir. Gizlənmə yeri yoxdur. Onun başını bırax ya, onun başını bırax. Sən Allah'ın başını bırax. Yaxşı, 2 dənə kanıt olsun, bir dənə kanıt olmasın. Bir dənə kanıtla belə tapamayacaq. Mən tapıram da, həmişə deyirəm. Mən sənsiz mən bu əziyyət çəkmir qaqa, asandır tapmaq. Gəl, gəl bir dənə bunu oynayaq, maraqlıdır bu. Əşya çox almağa ehtiyac yoxdur, çünki şey, nədən adı? Burada perfect game almayacağıq onsuz. Bari bunu oynayacaqsa bildiyimiz xəritədə oynayaq. Yekədə niyə oynayırıq? Yekə deyil, yaxşıdır, gəl, başla, başla. Kim sənə şeylər verir, ünvanlar, ödüllər Hə, keçdikcə. hə, Mənə də ver. verməlidir də. Parabolik mikrofon, yenə xaç, EMF, EMF. Uzun sözün qısası, 2 dənə şeyimiz var, kanıtımız var. Bir dənəsi yoxdur. Yəni nəzərində olsun. Bir dənə bu, bir dənə bu, bir dənə də bu. Hardadır? Və akıl sağlığımızı görə bilmirik bu arada burada. Ay blet. Nə oldu yenə? Deyəsən işıqlar da yanmır. Abart da yox bir. Var ha, shit buradadır. Yanında da işte. Mənim bəxtimə podvalda çıxacaq bu şərəfsiz. Aşağıda ayin yeri var. Mən bunu işlədəcəm bu oyun bu arada. Yadımda saxla. Çəkər. Yadımda saxla oranı işlədim. Aa, birinci mərtəbə full təmizdir bu arada. Bu otağa girməmisənsə bu otağın işığı niyə yanır? Elə oradadır da. Qapısı da açıq idi, işığı da yanır. Bura oxşayır bu arada. Yox axı. Bəlkə də. 13 19. Oradır qaqa, oradır. Gir bir dənə orada qostor balıqlar. Hə, bura Burada ana. Harda açdı? Ben buranı özüm açdım. O, nə boydadır bu ev? Valla bax balaca evdir, sən də elə abartma. Məsələn, koridorun altına kimi ged, görərsən bax balaca. Qaqa, bayaqki otaq deyirəm. Birinci, sən o işıq yanlı dediyin otaqdır. Dəqiq, 100%. qoruldum onda buna. Qurul, qurul. Deyə. Oy blin. Sən söndürdün. Yox, pedar az öz. Buradır deyəsən. Mən kamera götürüb gəlirəm. Kamera köhnədəndir. Bir dənə duz götürüm, şam götürüm, zərqal da götürüm. O şamı şeyləmə. Duzu. UV axtaracağım çünki orada. Şamı qoyacağam. Hə, duz götürmüsən? Hə. Onda mən bir dənə UV götürürüm. Hı? Gəl indi axtar görüm burada sən nəyin şəklini çəkərsən. Yox, şəkil çəkməyəcəyik yoxsa. Bu oyun ancaq xəyalet axtarırıq. Hə? Hə, hərə, hərə. Duz qoy da yerə. Amma gözdə qoy deyim hara. Gözdə görüm dəqiq bu otaqdır. Nəsə şübhələnirəm bu otaqdan mən. 11-10 dərəcə. Bura deyil qaqa deyəsən. 19. Hə, oradır, oradır, oradır. Bir dənə duz qoy da bura. Girişə. Bir dənə də bu buralara bir yerə də bax vəziyyətə. Sən. Şey atdı bu arada. Heh. Xeyir olsun. Bu otaqdadır. Yox, bu otaqda deyil. Bu otaqda Duzu yemək. da qapının girişi duz dağıldı. Ay blin, tütsülədim çaşı. Bu qapıları açıb bağlayır. Bu otaqdan mı? Hansı? Yandakı otaqda eləyir hər şeyi, amma burada eləyir hər şeyi. Amma duza bastı da burada da. Yəni, uzun sözün qısası o şərəfsiz buralarda bir yerdədir. Nəsə gül kimi tütsü getdi. Neysə çıx otaqdan, mən bir dənə bundan pabraski söhbət edeyim. Are you here? Are you young? Are you close? Are you here? Where are you? Are you here? Are you young? Where are you? Where are you? How old are you? How old are you? Where are you? Are you here? Are you young? Are you close? Are you here? Are you young? Are you close? How old are you? How old are you? Cavab vermir. Amma hər an gəlib termometrim hardadır mənim? Termometrim əlimdə. Qəşəng. Heç nə cavab vermirmi? Hə. Yaxşıdır. Bir dənə də yaxşı xəbər deyim sənə. Hı. Otağını dəyişdirdim. Yox hə, deyəsən burdadır hələ də. Amma belə şərəfsizlik. Aa! Koridordadır. Yox, koridordan getdi. Ha, bu gəzir ya əlli başlı. Hə, xeyirli olsun. Hə, bu otaqdadır. Gəl bura. Sinapok. IMF 4. Tapdım, buradır, buradır, gəl. Yemək oradsa IMF niyə burada verir? Cındır gəzir də, gəzəyəndir. Gözlə qoy bir dənə mən burada söhbət edeyim bundan. Are you here? Are you young? Are you close? Where are you? How old are you? Are you here? Are you young? Are you close? Are you here? Where are you? How old are you? How old are you? Peyser, hardasan? Alo. How old are you? Are you here? Are you young? Are you close? Yox qaqa, burada bu səsə də cavab vermir. Barmaq izi də yoxdur, blət. Of! O nə idi lan? Get yığış ora. Dəftəri Dəftəri aparmışam, aparmışam, aparmışam. Məktəb illəri. Dayırıram, dırırım, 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 dayırırım. Deməli. Deməli belə qəhbə yığını. Heyvanabad iki hissədən ibarətdir. Hə. 2. IMF 2. Ora 4 verir amma. Qazanalım. 10 dərəcə. Temperaturu niyə düşmür ya buranın? Oy bəllə, hətta. Hətta. Koridor da onda. Hətta koridor deyil, buralarda bir yerdə də onu bildim gəlib. Hadi gəl akıl sağlığı ilacın birini qaqa. Mən xaçın birini də götürürəm. Duz götürə bilirəm. Bir dənə duz götürürəm. Çünki UV-dən nabijnik qaldım hələ də. Ota baxıyor la. Ala birini də yandırdıq Xaliq. Bu kimdirsə bizi, yəni niyyəti pisdir də konkret, Allahın dost. Çox pisdir hətta bunun. Gələcək ya indi harda olsa. Gəlsə amma qəşəng gələcək bu arada. Qoy buranın işığını yandırım. Mənim qaçmağa yerim var bu arada. Ay onun başını bırax, gəlib indi səni. Hə, görəv deyil. Hə, görəv deyil. Oradan uzaq durdu onda. Duza basmayıb, hə. Aa, ayaq izi var, ayaq izi var, ayaq izi var. Çıx çölə, tez çıx çölə məncə. Deməli, kanıtlardan ultraviyoli. Hayalet kürəsi tapdın. Yox, Əminsən? əminəm. Onda, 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 onda. Nəyimiz qaldı ya? Nə qaldı? Parabolik mikrofon, bir də EMF. EMF-in şəklini çəkmək lazımdır. Var fotoaparat səndə? Yox. Amma səs kaydedici götürmüşəm. Yo, yo, tulla, səs kaydedicin tulla. Paraboliki eləmisənsə, yox eləməmisən. Abi, Eləməm. biz kanıt tapmalıyıq. Kanıt. Mənə kanıt İçəri girən kimi də cumacaq üstümüzə. Öləcəksən sən bu arada. De niyə? De niyə? Are you here? Are you young? Are you close? Where are you? Are you here? Are you young? Are you close? Are you here? Are you young? Are you close? Bir dənə sən otağa gir. Where are you? Are you here? Are you young? Are you close? Where are you? Oy, blin. Where are you? Are you here? Are you young? Are you close? How old are you? How old are you? How old are you? Yox qaqa, bu %100 cavab vermir bu poxa. Biz çox niyə- aqressiv. Aqressivliyindən tap. Bayağı aqressivdir hətta. Yəni buna cavab vermir. Dəftəri də qozna deyil, dəftəri də yazmır. EMF, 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 EMF. Şəklini çəkərdim onu. Verdirək də qaqa. Aa, dots, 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 dots. %100 dots. Banshee, Phantom Goryo. Gəl bir dənə düşək, onsuz da 2 dənə kanıtımız var. Bir dənə görək kimdir bu. Deməli, dots var, ultraviyole var. Ya Banshee'dir, ya Phantom'dır, ya Goryo'dur. Goryo ola bilməz. Bilirsən niyə? Çünki Goryo ancaq maşından baxa bilirik dotsa. Ruh təlsizi, Phantom, ruh təlsizi, ultraviyole dots projektoru. Yox qaqa, səbirli ol, bax, mən sənə deyirəm. Goryo ola bilməz. Niyə? Çünki ancaq maşında özünü göstərir şeyə, dotsa. Amma mən onu gözümlə otaqda gördüm. Ona görə bunu çıxıram. Yerdə qalır 2 dənə Phantom, Banshee və ruh təlsizi hələ olmayıb, çünki bir dənə şeyimiz yoxdur. Kanıtın biri yoxdur. 2 kanıtla oynayırıq. Ya Banshee'dir, ya Phantom'dır. Phantom'da belə bir məsələ var ki, ona baxanda akıl sağlığımız gedir, amma akıl sağlığı şeyimiz yoxdur, görə bilmirik də nə qədərdir. Banshee də, Banshee, Banshee, Banshee. Saldırmadan öncə hədəfləri zayıflatır. Bəzən də parabolik mikrofona çığlıq atarlar. Sən səhərdən də parabolik mikrofondasan. Düzün dinən. Parabolik mikrofonda səs eşitmisənmi? Heç nə də eşitmirəm. Onda %90% Phantom. Yəni əslində bir variant var. Mən öyrənə bilərəm necə, hansıdır. Phantom özünü az göstərir. Yəni bildin nə demək istəyirəm? Yəni tez-tez görsənmir gözə hücum eləyəndə. Zəif görürsən. Banshee amma görsənir normal. Sən məncə keç içəriyə. Mən bir dənə təpəmə şey taxım. Girim içəriyə. Cumsun mənim üstümə, həm video çək, həm də ki öyrənək də hansı hayaletdir. Okeysən? Okeyim. Getdim mən. Peysərə bax. İndi biləcəm. Gölgə hayalet. Gölgə idi bu. Gölgə hayalet bir dənə. Ala indi cumur. Öldüm. Başın çıxıb çölə. Ay sağ ol. O hücum elədi mənə. Tuta bilmədim söhbəti. Hə, nə deyirsən? Gölgə hayalet yazdı. Yo, bildim. İkincidə amma hücum elədi axı üstümə. İkincidə hücum eləsəydi, arxanca gəlirdi, düzdür. Yazı təzədən görsəndi. Amma şey olasaydı səni o dəqiqə tutardı. Çünki düz yanındaydı. İndi öləcəm bax. Tütsü varındı səncə? Tütsü hə. Atım qapının yanına. Mən birində yoxlamaq istəyirəm, ver. Bir söz Bir də deyim akıl sağ- sənə. Mən öyrənə bilmədim. Akıl sağlığımı istəmirəm şey olsun. Akıl sağlığı içmə. Hə, içməyim, onu Sən- deyirəm də. Şeylə, nədir onun adı? Hərəkət sensörü qoy. Qoy. Niyə? Bir sən hara? Sən mən səs eşidən kimi hara qoymusansa deyim ki, abi oradan səs gəlir, get ora. Bil də Yo, yəni, elə mən bir yerə- onsuz da bilirəm hara qaçacağımı, yaxşı bilirəm. Prosta məsələ o deyil. Məsələ heç nə, hayalətin türünü düzgün tapmaq lazımdır. Məsələ bax, tək məsələ budur. Məncə də elə Phantomdur, başqa çarəsi Yox, yoxdur. Phantom-a oxşatmadım. De niyə? Çünki bilmirəm. Yox, yenə də tapa bilməmişəm düzgün. Çünki şeydə ola bilər. Nədir o cındırın adı? Bənşi də ola bilər. Niyə? Çünki mən o mənim üstümə hücum eləyəndə mən biraz yavaşladım. Onun da əsas özəlliklərindən biri yavaşlamaqdır. Yəni adamı yavaşladır, zəiflədir. Nəysə, indi oturacağam burada yenə gəlsin də üstümə. Başqa variant yoxdur. Görürsən sən normal kamerada. Aha. İndi biləcəyik. Əgər gözə zəif az görünsə, deməli Phantomdur. Deyilsə, gözə görsənirsə normal qaydada, deməli deyəsən gəlir. Hə, başladı. Gördüm. Phantomdur, Phantomdur. Phantomdur, Phantomdur. Phantomdur. Çünki görsəndi, sonra yoxa çıxdı. Biraz da baxdım. Səsi gəlir aşağıdan hələ də. Kimdən mənə bir dənə qız dostu var. Nə əlaqə var? Hə. Hə, Steam-ə girdim hə qardaş. Mən sənə zor tətbiq eləyim indi. Şey qaqa, getdik. Phantom seçdin. Hə. Bu Askite-la da oynamağın, Kanıtla da oynamağın maraqlı tərəfi budur ki, şey eləyə bilirsən. Belə tapmalısan da, başqa variant yoxdur. İndi görək hələ bəlkə Phantom görürsən. Gəlir. Sinapok elə 1000 dollar. O biri görevlərin heç birini eləmədik axı.